Hər vaxtınız xeyir, hörmətli həmvətənlər. Bu videoda gördüyünüz balalar, körpələr mənim nəvələrimdir. Bu mənim üçüncü çıxışımdır. Mən əvvəlki çıxışlarımda mənim şəkənim Poladov Famil Abbas oğlunu şərləyərək tutulmasından evinə baskın edilib, cibindən narkotik qoyub götürülməsindən, evindən silah çıxarılmasından danışmışdım. Bu uşaqlar hər gün ibadətlərində dualar edirlər atalarının haqsız tutulmağına görə və azad olunmağı üçün. Bu uşaqların ahı tutacaq. Bu uşaqların ahı bunun atasının bunların evlərinə narkotik qoyub götürənləri, silah qoyub götürənləri və bunu etdirənləri mütləq bu uşaqların ahı tutacaq. Mən əvvəl çıxışımda demişdim ki, ola bilsin son çıxışım olar, məsələyə haqq ədalətlə baxılar, məsələ həll olar. Lakin olmadı. Əksinə nə baş verir? Mən 3 gün bundan qabaq Baş Mütəşəkkil Cinayətkarlara Qarşı Mübarizə İdarəsinin rəisi Seyfullah Əzimovdan cavab məktubu almışam. Seyfullah Əzimov mənə cavab yazır ki, araşdırma zamanı polis əməkdaşlarının Qanunvericilik hərəkətlərə bağlı müraciətinizdə göstərdiyiniz xüsusiyyətlər təsdiqini tapmamışdır. Cənab Seyfullah Əzimov, siz kimi danışdırdınız, kimi dindirdiniz? Tanka oxşayan maşınları görüb başımı yoğanın altına soxdum deyən 10 yaşlı körpənimi? Üstünə silah tuşlanan, tualetə buraxılmayan 8 yaşlı körpənimi dindirdiniz? Mən deyirəm, məndə sənədlər var. Mən deyirəm, məndə telefon yazıları var. Daxışlar Nazirinin əməkdaşlarının məndə telefon yazıları var. Qurbanov, Rasim Qurbanovla məndə telefon danışığının yazısı var. Məndə sənədlər var, köhnə müraciətlərim var. Bunların hansını sordunuz məndən? Bunların hansına siz araşdırdınız ki, bunlar da öz xüsusiyyətlərini tapaydılar? Haqq nazirlər üzülməz. Mənim kürəkənim 28 martdan azlıq elan edib Bakı İstintaq Təcrixanasında. Və o haqqın, ədalətin bərpa edilməyəcəyinə qədər azlıq aksiyasını davam etdirməyi söylüyür və başına gələcək hər bir işdən dolayı siz və sizin qurumunuz, o cümlədən Gəncədə fironluq eləyən, Gəncədə özbaşınalıq eləyən Rasim Qurbanov, sizlər cavab verəksiniz. 4 aylıq həbs qətimcədənin müddəti bitdi. Bitir, sən martın 31-də bitir. Deməli, 28 martda kürəkənimi məhkəmə qarşına çıxartdırlar həbs qəmi tədbirinin uzadılması üçün. Hakim, Nərmanov rayon məhkəməsinin hakimi, əgər bunlara hakim demək mümkündürsə, həbs qəmi tədbirinin vaxtını uzatdı. Deməli, belə çıxır ki, mənim nə kürəkənimin danışıqlarına, nə vəkilin danışıqlarına, nə vəsadələrin məhəl qoyulmur. Danışılır, deyilir, nələr deyilir, bunlar əhəmiyyət vermirlər, bunlar baxmırlar. Vəkil vəsadələri yerinə yetirilmir, vəkil vəsadələri təmin olunmur. Samir Məmmədov adlı hakim, yenə deyirəm, əgər bunlar hakim demək mümkündürsə, bunlar sifarişlə işləyirlər. Həbs qətimkən tədbirinin vaxtını uzatdı, daha 3 ay uzatdı. Vəkilin verdiyi vəsadətə görə ki, heç olmasa ev tutaqlığına buraxılsın, 4 az yaşlı körpəsi var, mənim qızım bu uşaqlara baxmalı çətinlik çəkir və ayın 29-u martda hakim Rəşad Abdulovun sədrliyində keçirilən prosesdə ev tutaqlığına buraxılması rədd edildi. Bəhanələrlə, nə bilim nələrlə, bunların binaları, Nərmanovun binası, Baş Mütəşəkkil İdarə Mübarizə İdarəsinin binasına yaxındır, olan qonşudurlar. Bunlar bir yerdə, yəni həm də bu hakimlər o idarədən qorxulurlar. Və üstəgəl belə çıxıb, deməli, mən DTX-ya xidmətinin etdiyim şikayətdə doğrudan da mənə 3 gün müddətinə məsələmə operativ baxıldı. Mənə cavab gəldi ki, məsələniz qaydəti uyğunlara yönəldildi. Yəni, dövlət xidmətinin adəti olmayan bir məsələ olduğu üçün məsələyə 3 gün ərzində baxır, operativ baxır və mənə cavab verir. Mən 4 ayda edilən şikayətlərə baxılmır, vəsaitlər təmin olunmur.
Daxili Nazirliyi, mən belə hesab edirəm və belə görürəm ki, belə qənaətə gəlmişəm ki, Daxili Nazirliyi özü bu idarədən qorxur. Baş mütəkkəki cənətlərə qarşı mübarizə idarəsindən qorxur. Daxili Nazirliyin əməkdaşları mənə zəng edirlər, məndən soruşurlar ki, müstəntiqin adı soyadı nədir? Zəng edib məndən xəbərlər ki, Füşəcənin adı soyadı nədir? Zəng edib məndən xəbər alırlar ki, bəs bu banditizm, bu terrorizmə qarşı və əslində özləri banditliyi və terror eləyən idarədən sizə cavab gəldimi? Qəribə, mən bunları anlamıram, bunlar anlanılmır. Bunlar Azərbaycan dəftərin şablon kimi baxırlar. Bunların üçün Azərbaycan vətəndaşının taleyi maraqlı deyil. Bunlar bu milləti qırmaq, bu milləti məhv etmək üçün çalışırlar. Bunlar bu dövləti çökdürmək üçün çalışırlar. Mən prezidentə, cənab prezidentə dəfələrlə yazmışam, şikayət eləmişəm. O cümlədən aidə qurumlara, Cəmal Rabil Usubova, cənab Zakir Qaralova, bunlara müraciət etmişəm və mənə cavablar verilir. Yəni elə belə şablon məktublar gəlir. Bunlar bizlərə şablon kimi baxırlar. Mən anlaya bilmirəm ki, nə baş verir. Kürəkənim artıq azlıq aksiyasını davam elətdirir. Əgər, yenə deyirəm, bir məsələ, bir iş mənim kürəkənimin başına gəlsə, mən o 4 azyaşlı körpəni Avropa məhkəməsinə aparıb çıxardacam. Bunu mən edəcəm. Ölümün bahasına da olsa edəcəm. Mən ölümdən qorxmuram. Niyə? Çünki taliyəni yazan Allahdır. Uca Allah haradan, nə zaman, nə yazıbsa, o da başıma gələcək. Onun üçün mən yalnız və yalnız uca Allahdan qorxuram, uca Allaha ibadət edirəm. Bu məmurlar mənim üçün o qədər də qorxulu deyillər, qorxmuram da. Və bir də belə bir qənaətə gəlmişəm ki, deyəsən təxminən mən bunu araşdırmağa başlamışam, mənim hüquq müdafiəçisi olduğum üçün bu məsələləri törədirlər. Yəni, bu artıq bir məsələlər bir başqa məzraya sanki yönəlir. Mən arzu etməzdim bunu. Arzu etməzdim ki, belə şeylər Azərbaycanda baş versin. Belə Azərbaycanda baş verir, verib istəmirəm. Yenə deyirəm, dəfələr təşkiləmişəm, bu dövlət bu millətindir. Bu vətən bizimdir. Bu vətəni qorumalıyıq, bu vətəndə yaşayırıq, bu vətən üçün çalışmalıyıq. Lakin bu məmurlar bu dövlətə təhlükədirlər. Bu məmurlar bu dövləti dağıtmaqla məşğuldurlar. Bunlar durdurulmalıdır. Təkrar deyirəm, cənab Ramil Usubov, cənab Mədəd Quliyev, cənab Zakir Qaralov bu dövləti bu insanlardan, bu harın məmurlardan təmizləyin. Rasim Qurbanov mənim hətta yenidən başlayır kürəkənimin qardaşlarına hədələnməyə və belə bir söz deyir ki, Gəncədə mən hələ Famil Poladovun qardaşlarını həbs etdirəcəyəm. Sən Rasim Qurbanov, mən ölən günümə qədər səninlə mübarizə aparacağam. Nə qədər sən polis orqanlarına xaric edilməmsən, nə qədər bu məsələ öz əlini tapmayıb, nə qədər mənim kürəkənim, haqsız olaraq həbs edən kürəkənim azad edilməyib, mən səninlə varam. Mən yenə xahiş edirəm, mən yenə son sözümü deyirəm. Məcbur etməyin ki, mən o körpələrlə Avropa məhkəməsinə, Avropa ittifaqına, nə bilim Avropa şurasına, nə bilim hara varsa gedim. Bu dövlətdə, bu yerdə mənim məsələlərimi həll edin, məni dinləyin, məni çağırın, məni dəvət edin, məni dinləyin və məsələni həll edin. Mənim kürəkənimin evinə silah narkotik qoyulub, götürülüb. Bu məsələ həll olsun. Mənim kürəkənim azad edilsin. 4 azyaşlı körpə balası atasının yolunu gözləyir. Mən onlara cavab verə bilmirəm. Onun üçün müraciət edirəm və deyirəm, təkrar deyirəm. Məsələləri həll edin. Cənab Seyfulla Əzimov, o Nərmanov məhkəməsinə verilən göstərişləri yığışdırın. Məhkəmə hakimləri sifarişlə işləyir. Nərmanov məhkəməsinin hakimləri ancaq bu cinayətçi bu quruma xidmət edir. Bu qurumun sözü oturub durur. Bu idarənin əməkdaşları hakim xalatında məhkəmə zalından götürür aparır. Bu nə harınlıqdır, bu nə deməkdir, bunlar hara yazılası məsələlərdir, bunlar nə olan işlərdir, bunları yığışdırın. Mən son sözümdür, mən sözümü dedim və sözümün üstündə də duracağam. Çox sağ olun, hörmətlən vətənlər. Yəni, Azərbaycanda baş verənlərə bicanə qalmamaq lazımdır. Azərbaycanda baş verənləri analiz etmək lazımdır. Dövləti qorumaq lazımdır, dövləti yaşatmaq lazımdır. Azərbaycan bizimdir və bizim də olacaq. Çox sağ olun, minnətdaram.